Ну, адам чат фиг бай. Басадалар чыкады. Тау, нече килерим бар мамы? Чөп килерсе. Айна керек болса. Чөпкелери бар. Опа. Ина керек болса, ина мебел. Түшүндүрөмүн? Тау. Биринчи камуту бар мунун. Бу нерсе? Кейин, ава. Кейин турыйма. Икиленчи. Ха, икиленчи. Күрсүсү бар, адизатым не? Үчленчи. Үчленчи. Кейин бу не бар? Шкафы. Шкафы. Төртленчи, ина ачасы. Бешленчи. Ава. Томочкасы, спаннисы. 6 7 нәрсә алды бунда. 8 ваҗиб булады. 8 нәрсә булады. 8 ваҗиб булады да, обше. Обше бер комплект нәрсәдә 8 нәрсә алады икән. 8 ваҗиб булады. Ләкин яхшы нәрсә, сифатлы. 8,5 миллион. 8,5. Яңа келешәдәнем бар. Келешәдәнем бар. Ассаламу алейкум, ассаламу алейкум. Ойлавий тунугынычлары һәмда күзәтеп баручылар, сезгә белән Шөһрәт Садуллаев. Абонатчылар, Худа халаса. Көп адам мебельләр нархын чыгар диде, оптым җайын диде. Худа халаса оптым җайына келдек мебельләрне. Өзеңиз күреп күзәтеп барышыңыз мөмкин. Бер мәнзиле Хорезов вилаяты, Хазарасп туманы, Кимпин көчә дип айтылады. Инде мәнзилене түшүндерсәк, мазенең мебель узда язылып турды күргәнсезләр, мазенең тәпәсендә. Бен тарап, багасенке, Хазарасп Беккан базарына кирәдән тарап. Мазен сонида булсак шурдан, шура гәлинчәдән 1 дөкан, 2, 3 дөкан. Мебель уз. Бен тарапта да, матсакилда турды дине күрсәңсезләр. Инде бен гүн батар тарапта такта базар белсәңсезләр. Шуның менә бина тамам булган тарапның душында. Кимпин көчәдә. Иң ансат нәрсә багыт стенке. Бемалы телефон багласаңсызлар, Худа халасы үзләре түшүндереп бирәдләр, белмәгән җайлансы. Хазар асып, мебельләр нархы олады азы, комплект. Худа халаса мебельләр арзон икән, оптым нархлар икән, бемалы күзәтеп барырсызлар, Айбек икәбез һәм сифатлы, һәм арзон кылып эшләп бирәдә икән. Ассаламу алейкум. Ассаламу алейкум. Айбек икә, яхшымысыз? Бармы? Яхшы. Эшләп. Шүкүр, чарчамасыз. Байрамлар белән килә торган. Рәхмәт үзеңиз һәм байрамлар белән. Ине абонатчыларыбыз көп сорап турдылар. Оптым мебеле арзан һәм сифатлы мебельләр чыгардылар. Ине сезгә гәлде Худа халаса. Һәм сездә арзан икән. Ине Худа халаса арзан мебельләр görüп, бер як чаттан бакалар, менә таныштырып чыгарабыз. Булды. Әсә аннан башларабыз менә сезгә шундый. Башларабыз шундый. Булды. Ишәң сайлым бакы. Шүкр, рәхмәт. Үзеңиз яхшы. Рәхмәт. Молодец. Шу азы сездә görüп, майттык ине арзан җай икән. Шуны бер görәй икән дә. Инде арзандан бар. Һәр кылысыннан бар аксыз, һәр кыл турда. Арзаны кыммат һәр кылысыннан бар. Ләкин иң арзан дөкән шу дөкән. Ишү дөкән, Худа халаса, мебель уз. Мебель уз дөкән иң арзан дөкән. Инде нәкъ назына этибарларына сахала кылабыз. Әбзәтне мощность номер лайк басып, каналларга тарката берәйген Худа халаса. Мебель алып дәвам кылабыз. Шулай 8,5 миллионнан. Кани? Уа, сурмак бу? Ава. Яни шула 8,5 миллионнан. Bu indi komplekti bilen mi? Ava komplekti bilen. İndi komplekti üçün türü bilen indi. Hemen arsası. Bir yan çetten hemen. Tamam. Birinci kamutu bağım onun. Bu nasıl? Keyin. Ava. Keyin turayım mı? İkilenci. Ava ikilenci. Kürsüsü bağır ya biz zaten. Ne? Üçlenci. Üçlenci. Keyin bu ne bağır? Şkafı. Şkafı. Törtlenci. Ne açası? Beşlenci. Ava. Tomuşkesi, spanlisi. 6 7 нәрсә алды бунда. 8 ваҗиб булады. 8 нәрсә булады. 8 ваҗиб булады да, обше. Обше бер комплект нәрсәдә 8 нәрсә алады икән. 8 ваҗиб булады. Ләкин яхшы нәрсә, сифатлы. 8 нәрсә сомдан дисәң, 8,5 миллион. 8,5. Яңа келеш адамым бар. Келеш адамым бар. Түфәлән. Айтканы булмыйды. Ина бунасылар, караңлар. 8 нәрсә бар мебель обш комплектдә 8,5 миллион сум яңа келешип кайтып берәмен дип турдылар. Худа халасы айла үтүдән дип чыксаңсызлар, Gelişik ayıp verirler. Bu da kalırsan. Tamam. Ne buna bağırını? Yakışılarından. Süveyt'e 3 kaldı. Süveyt'le 3 kaldı. Az indi eleştirme etmişsinizle bitti. Selgin'e ne rak. Az indi ben terapi ötsegen. Tamam. Ben terapi ötsegen. Az ben terapi ötsegen. Göreceğim sen ben asasını. İnan bu ne belli bağırını? Adam çat fiku bey. Basadağlar çıkadı. Tav. Ne çekilerin bu ama mı? Çöp kilerse. Yine gerek olsa. Lampşkeleri var. Bu ne? Lampşke. Bu ne senin öz... işlet kurtlar hemen ha. Kimbirler polkeni. Çünkü ki hususiyeti bu mu ne? Şimdi ne seni? Ki tayamdan beri ben sizinle çekildi. Bu mesai bir yapsın her sen. Üstartı baladık yani. Tamam. Bu ne şey dedi ve üstartı var mı? Hava bulamıyor üstartı var mı? Üstartı baladık. Yani şikafları, spanlileri, spanlileri kötü anladır, tellerini. Ha, üzgü terip aldım ama bana. Üzgü terip aladım.
Kompleti. Ha, indi biz basmasan çıxdı, hə? Özü basası düşdü pəsə. Tasdiqləyin. Yaxşı nəsələr var. Salam ləkin. Arzanı qımmatı hər birisindən var. Hə, sifatinə qara playtlar edə. Playtlar edə. Bula 12 milyon sum. Bula 12 milyon sum. Yenə gəl şikayət verəsən. Hava qaytıb verəmiz. Aytdıqan olmaydı ki bəbər. Yenə bir işini götürə bərin üçün abunəçilərimsə. Qaran abunəçilər. Hoppa. Yenə gərək olsa. Yenə mebel. Şunda mebellər var. Sifatları yaxşı. Sifatları yaxşı deyin. Şkaflar imiş, şkaf, laboratoriya döşüklü şkaflar. Bula özü yekke satıladı. Ava, özü yekke satıladı, özü komplek vəz bula. Özü əddinli, bavla üçün, nələ üçün, özün əddinli bula. 2 milyon sonla bula. Bula 2 milyon sonla, həm zir qalam qoyub dər gəlsin gənə. Ava, zir qalayın, yaxşı işlən gənə əmmə cələr, pullaqlar, həm yaxşı. Sifətlə nərsə. Hmm. Bula bak. Ne belinə? Ua. Komplek. Ey, həqiqətlərə. Tek variantı. Xeyti kvariyyəndə gəm mə? Hə, eyni zoru. Kitayəmdən bəri sizsiniz, eyni barışdə, mən görmədim alım, yevirləyəndə bu. İşə nəyin siz? Yenə, altın qoyaq nələri? Ua, bir içində iki dana nəsən? Qarən yenə abunəsələr. Özü tartıb aladı. Özü tartıb aladı. Yenə bu, birinci variant bu, yenə bu altın qoyadan variantı bu. Yenə gərək olsa. Həqiqətdən. Yenə spanilərini görsətin, spanilərini. 8 milyon son pulu işləyini. İşləyin? Ha, 8 milyona verəmiz. Yine kupinli işləri. Təsdiqləyin. Şimdi nəsə də var yine? Bir. Təsdiqləyin, bir. Yine gəlir qədər. Yine mağa qarın indi. Kompleklərimiz var. Bula nəyin? Ha, bulan sürüləmə. Ha, ha. Ha, bütün sürülə qan qıqıtın bu. Sürülə qan qıqıtın. Fərəm. İnə gərək olsa, bu nəsələ? Yaxşı nəsələ var. Görər əsələ ki, kukunniləmiz var. Kukunniləmiz. Qəni, indi bura... Metrə 1 milyon 500-dən başlanadı, 1 milyon 300-dənəm var. Heç sifəti zor dəyək. Sifəti zor nərsə, ötə zor nərsə. Akrillə işləngən, yine qüstəgən, ötə zor, yaxşı işləngən. Bu akrill və şüntüm çötki bəyək? Akrill, çötki nərsə. İbəcilərinin bara gənə? Hava, bu şişə qoyadığını, meyvə qoyadığını, stəkən qoyadığını babiydə. Hə, təyar. Hava, təyar var da özümdə. 3 metr kukun neylə? Yenə həm məcələrə görsünə. Moykələrəm yaxşı, 1 milyon 300-lük moykələ. Bala. Hava, həm ərsəsi bağına. Həm özünü təxlaq qoysuz qumu, nəy? Təxlaq qoyubmaz. Doğru alıb. Ustanov gətib? Ustanov gətib, bərbər verəməz. Şimdi nəsələ bağır. Bunlar narxın çıxın dediniz? Narxı 1 milyon 500-dən başlanadı metri. Deyingi təvərədi və yana. 2 milyon 2 milyon 200-gəcə bu. Bu oldu. Deyin, buna bağır yine. Bir kuruş gələ. Eşikdən girgəncə ayaq qoyasıla. Yaxşı nərsə. 1 milyon 700 min son. Utradan mı bura gələk? Laminatdan boğan. Laminatdan boğan. Buna çələ görüşürüz. Laminatdan boğan. Yaxşı nərsə. Zora gələk. Çötki nərsə gəlləyək, həqiqətdən ha. Nəyə görə ərəsində? Üstəlləyindən çəsəm yəbə, üstəlləyindən. Üstəllə 500 min son bula, 275-ə. Məndiyə 1 metrlik. Hava. 6 ayaq qoyulub üzəlgən. 6 ayaq qı bu? Yaxşı nərsə, hava. 6 ayaq qoyulub üzəlgən. İnan birlərəm yapışqan. Həm iberini köp adam ipka qoyadı şöyrəndə. Həm laminatdan boğam bu. Siz qalın qoyubsun bunu, həy? Həm laminatdan boğam. 8 cm qoyadılar, bu 12 cm. 12 cm. Həm çisti laminatdan boğam bu, dıskıdan boğmaqam. Yaşı məsə. Laminatdan boğam, çisti məsə. Görüşəniz mümkün. Bunu indi narxın çıxın dediniz? Narxı 500 min son bunu. Yenə gəliş adanızdan bağ bittə. Gəliş adanızdan bağ, hava. Bu da, mən ərsən asalı gəliş qaytib verəsiniz. Bu oldu. Maladəsiz. Ləki həqiqətdən həm vəcləyinizə mən təsdiq, mən təmbərdim üçün də sən yenə birilərinə minə xoş dət qoydular, gərək olsa imkək gərək qoyadılar. Gərək olsa minə də qoyasılar da vəcləyinizə alıb, sepləyinizə alıb, açıb salarəsizlər. Mən bulanına binə, görsənizə bulanına lampçıqə qoyulqan, əmiyyəmlə. Hə? Keyin rəzvetki külü çatır. Həvəcə nə qoyulqandan çetin, hə? Keyin rəzvetki külü çatır buladı. İndi sizlə ikinci etajlı görsətin. Əsə yürün qəyək ikinci etajlı görsətin. İkinci etajlı görsətin. Yəni, şimdi mi bir laba yana? İndi ikinci etajlı. İkinci etajlı. Bula indi narxın çızımını oturttu bula.
Yine sivit hemen de. Şimdi o evi şimdi. Bunların kuda kalası güveyeci böttük yine. İşi vajla arzan arzan sifatli. Arzan sifatli nerseler hemen cikin. Yakışın her senin arzasını barınan spamlinin ayak uç tarafında. Ha, ayak ucuzunda yine arzasan bu mu ne? Yine. Kimga nakara bilemez, mebeliye nakara. İşin doğru uzun bu yatar adı onu. Doğru spamli matrası taşımadı. Yakışkan mesi. Yine turimaları. Turimaları ama da çok inerse. Ha, ben bir yerini bilmiyordum ama dur. Yuma tiğini açıp ben bir yerdir hadi. Karan indi. Yine neresi yine. Yine gerek yok abonası la. Veyce karanla. Yakışı neresi. Ay bir yemin tap balası da mı çekin seni? Tartıp oladı. Tamam. Tıp be. He, tarttı. Yerlerden bari. Buraya indi öz abdini satalım. Komplek mi bula? Komplek bula. Komplek. Hemencik komplekler. Hemencik komplek satalım. 9 milyon, 8 milyon şimdi, 6 milyon, 7 milyon, hem her kırısından bağır. 6 milyondan gider iş kırıklığı, kemplekle. İngan neyse 6 milyon gider. 8 neyse o olan yine. 8 veci bu, hemmesinde. Büyük bana veresine. Yine. Lekki ama çöt gitmişe koydular, görün koşarınkını. Görün babasını. Gelip görüp, kula kalasa, sizde online sağdan bu olada, krasiyeden durup mesela. Hemmese bu olan. Hemmese bu olan şunda. Kreditme farkı yok. Ha, krediden bu olan he? Krediden bak. Hemmese bu. Ay billahi ne dedim başka çatı ben sıkı bunu. Sivitinlik koy lan. Sivitinlik ya. Ha şunda. Yine. Lekki hakikaten ha. Dürlüme dürlüsün. Zat koy çeken bana. Var işin. Değil mi lan? Yine göre sayılar yine, var öyle. Çünkü de gidip zat tırıp alacak uzun. Ona mı zat tırıp alacaksın? Allah zakasan var. Ne bu inerseniz zakas. Dıskıdan bulatılan o bu satamazsınız zaterniz. Ha var. Sek lan sporu cinsi. Sek lan var. Özlemize sek var. Lekin bula endi canına Taşkent'teki yer nerseler. Bula. Ava. Sekimizde kukunun üzerinde, şıkafla üzerinde, dinler dinlersen üzerinde. Hemmesinden bu. Yine şuna misal için 8 milyon somut nerse. İnşallah. Komplekt. Hemen önce bari yine arcası koşsa hemen. Arcasından tutun ben. Şimdi ben bari bir gün bir genç olamda yine arca koşulmuydu herhalde. Lekin yankı ibrecilere tomuşke trimosu oladı da hoşuydu. Lekin arca bu muydu herhalde? Sizde arca mı var ya? Arca arca var da. Matrası bir milyonluk matrası. Nükkara matrası nasıl? Her gün al matrası da ne? Yakışı matrası da. Ben bunu bilebilirim ben. İyi bilirdim. Keş analiz bir adet ama kaç lira edip. Yine abi stengele ne çözüm bozdurdu? Stengele 5 milyon son mu var? Stengele 5 milyon son. Ya bu şişap bindi he. Şişap. Yine abi stengele bu. Kampleke de ama kampleke. Ha iyi bunlar kampleke de. Ya bu ne bu? Stenke. 320'lik stenke bu. Bu. Ugul divarlar ne zaman bulturttun sizde? Ugul divarlar her klası var. 2 milyondan başlanadı 8 milyon acaba. 8 milyon ne bu? 2 milyondan başlanadı. Bu oldu. 8 milyon acaba. İndi makarın ağa indi köp adam indi mesela Rusya'dan durup üyüne apartı tuttu azı online savda da. Telefon arkalı. Havan. Havan. Ana kin gelip o da kalası özleri gelip görüp asalar an boladı. Halakan. Sipete ne cevap veresse gen beri. Cevap veremem. Garantiye veremem. Şurada hemen durutmam. Ama yine. Şuna bir indi nömirleri bir ait kaldırsak. Telegram bor nömirlerinize ait koyarsınız bu da kalası. Şimdi nömirlerin 94'lik 315-89-03. İki tane. Aybek. Aybek. Bir nömir mi? Bir nömirim var. Bu oldu. Daha kalası şu nömirlere Aybek'e kadar bağlanırsınız. Bir malal. Dastapki içinde, ustanopki içinde. Dastapki ustanopki içinde biz fulatını hemmesi. Özlerimiz apar tutakla bergenizden kim pulunu veresiz. Ana. Bu aldam kaldam gülün yok. Bu oldu. Kreditem, kreditem çıkardı dediler. Kreditem var. İyi, hemen şer şeritleri var. Şer şeritler var. Plastik kart alansan bu adak onda meydan atacılar. Var. Bu oldu. Kartan ömürler var, taş at vereseler, alıp koyarlar herhalde. Bu oldu. Ese sağ olun ese, abiga. İşte insan olmadı ese. Rahmet ki geldiğiniz için kette rahmet. Sağ olun. Bayramlamı ne? Rahmet özünüz emezse yine bir mertte. Hayat bayramlarına. Tercih etmemiz sağ olun, selamet olun abone olun.